Smartfonun ekranında etdiyimiz əməliyyatları video şəklində yadda saxlamaq bəzən bizə lazım olur. Xüsusən də hansısa əməliyyatı kiməsə izah edəndə. Bu gün sizə 2 ən yaxşı ekran görüntüsü çəkən application-dan danışacağıq. Azərselin təqdimatında Tech Help rubrikasını izləyirsiniz. Nömrə 1. A-Screen Recorder. Ekran görüntüsü çəkmək mövzusunda bu tətbiq ən yaxşılar sırasında ilk ağla gələnlərdəndir. Tətbiqə daxil olan kimi ekranın üzərində kiçik yarım dairə peydə olur. Bu yarım dairə üzərindən video, screenshot çəkə və ya tənzimləmələr bölməsinə keçə bilərsiniz. Ekran görüntüsü çəkmək üçün yarım dairənin üzərindəki kamera ikonunu sıxdıqdan sonra geri sayım başlayır və tətbiq ekranda baş verənləri qeydə alır. Elə tətbiqin daxilindən çəkilən videonu gifə çevirə, ölçülərini dəyişə, üzərinə yazı yaza, səsi daha da artıra və ya azalda, videoya sticker əlavə edə və ya başqa bir video ilə birləşdirə bilərsiniz. Nömrə 2. Super Screen Recorder. Bu tətbiq də A-Screen Recorder ilə eyni işləmə mexanizminə sahibdir. Amma siyahının birinci tətbiqindən fərqli olaraq, Super Screen Recorder RAM-da nisbətən daha az yer tutur və texniki göstəriciləri zəif cihazlar üçün daha məqsədə uyğundur. Həm də bu tətbiq çəkilən görüntünün keyfiyyətini də qabaqcadan müəyyən etməyə imkan verir. Belə olan halda isə çəkilən görüntünün smartfonun yaddaşında tutacağı yerin miqdarını əvvəlcədən bilmək olur. Bəs siz smartfonun ekran videosunu hansı tətbiqlərin köməyi ilə çəkirsiniz? Rəy bölməsində fikirlərinizi bizimlə bölüşməyi, bu videonu bəyənməyi, YouTube kanalımıza abunə olmağı və ən əsası Instagramda bizi izləməyi unutmayın.